Azərbaycanda orta məktəblərin birində çəkildiyi bildirilən və TikTok sosial şəbəkəsində yayılan video ciddi müzakirələrə səbəb olub. Müəllimin dərs otağında olmasına baxmayaraq, şagirdlərin intizamsız hərəkətləri tənqid atəşinə tutulub. Axaraza istinadlı xəbər verir ki, şagirdlər sinifdə partaları dağıdır, ayaqlarını partanın üstünə qoyur, divardan asılan tanınmış şəxsiyyətlərin şəkillərini otaqda gəzdirir. Məsələ ilə bağlı mətbuata açıqlama verən Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr sektorunun müdiri Cəsarət Valihov bildirir ki, görüntülərin Azərbaycandakı məktəblərdən birində baş verdiyi öz təsdiqini tapmayıb. Lakin yayılan görüntülərdə partanın üstündə Azərbaycan hərfləri ilə Rövşən və Quli kimi adların yazıldığını açıq-aşkar görmək olur. Bununla bağlı Cəsarət Valihov bildirib, biz hələ görüntülərlə bağlı dəlil və sübut tapa bilməmişik. Bu görüntülər Azərbaycandan kənarda da baş verə bilər, deyə qurum rəsmisi qeyd edib. Xatırladaq ki, bəzi sosial şəbəkə istifadəçiləri bu videonun teatral olduğu və TikTok üçün çəkildiyini də iddia edirlər.